2024-cü ilin prezident seçkiləri ərəfəsində Elə öyləndilər ki, keçmiş müdafiə naziri Rəhim Qaziyev gedib oturub namizəd Səfərovun seçki qərargahında və xalqı birlliyə çağırır. Müstəqillik tariximizdə ilk dəfə Rəhim Qaziyev kiminsə prezidentliyə namizədliyini aktiv şəkildə dəstəklədiyini ortaya qoydu. Yaxın xatırlayırsınız. 1992-ci il martın əvvəllərində Mütəllibov istəfaya göndərildi. Və onun istefaya getməsində ən aktiv rol oynayanlardan biri Rəhim Qaziyev oldu. Sonra prezident seçkiləri kampaniyası başladı. Aprelin sonlarında Əbilvəz Elçibəyin namizədliyi irəli sürüldü. Düşündü ki, yaxın Rəhim Qaziyev də Əbilvəz Elçibəyi dəstəkləyər. Onu prezident kimi görmək istəyər. Nə qədər olmasa, keçmiş silahdaşı və sədri idi. Anca xəbəri eşitdən kimi Rəhim Qaziyev götürüb zəng elədi Əbülvəz Elçibəyə və dedi ki, bə salam Allah afver. Namizədliyim 54 yaşım. Var. Bu 54 ildə bir dəfə zəmbil dolusu də bazarlığı evə aparmamısan. Bu vəziyyətdə sən onə, millətə baxan mısan? Rəhim Qaziyev Əbülvəz Elçibəyi dəstəkləmədi dedik bəlkə peşman olub Ayaz Mütəllibovun istifa getməsində fəal rol oynamaqını, bəlkə onu dəstəkləyib. May ayının ortalarında Ayaz Mütəllibov hakimiyyətə qayıtmağa cəhd göstərdi. Rəhim Qaziyev də Daşkəndə getdi və eşitdi ki, Rusiya Ayaz Mütəllibovu hakimiyyətə qaytarmaq üçün plan hazırlayıb. Dərhal etiraz elədi və heç bir protokol qaydalarını gözləmədən Rusiya prezidenti Yeltsinə yaxınlaşdı və Mütəllibovun əleyhinə kifayət qədər ağır sözlər söylədi. Biz vəzər mübarikallah üçün bizə Ayaz Mütəllibov da xoxsuzdu. Qəqcəpə vaxtı Ayaz Mütəllibov qəqcəpəni müdafiə edir. Rusiya Federasiyasının seççi va zamanı. Pravda qəzetində Qaraçov Qarbaşovu müdafiə edir. Sizə dedik şizofrenik. Prezident seçkilərinə hazırlığın qızğın dövründə Xalqın içərisində Heydər Əliyevə böyük rəğbətə nəzər alan bir qrup vətənpərvər yaş senzinin götürülməsi tələbi ilə parlamentin qarşısında tədbirlər keçirdilər. Və reallığı nəzərə alan Yaqub Məmmədov yaş senzini götürmək üçün Ali Şaurayətinin sessiyasını çağırmaq istədi, ancaq isə Qəmbər onu hədələyərək Ali Şaurayətinin sessiyasının qeyrəməyen müddətə təxirə salınmasına nail oldu. Bu məqamda təbii idi ki, Rəhəm Qaziyevin müdafiə nazirinin öz mövqeyini ortaya qoyması və xalqın maraqlarını nəzərə alaraq Heydər Əliyevin də seçkidə iştirak etmək haqqı var. Yaş senizi götürülməlidir, deməsi mühüm əhəmiyyətə malik idi və Yaqub Məmmədovun mövqelərini möhkəmləndirə bilərdi. Acar Rəhəm Qaziyev bunu demədi. Həmişə ədalətdən danışan, həmişə birlliyə çağıran Rəhim Qaziyev burada səsini çıxartmadı. Və başa düşdük ki, Rəhim Qaziyev Heydər Əliyevin də namizədliyini dəstəkləmir. Artıq seçki kampaniyası kifayət qədər qızışıb, namizədlərdən biri Etibar Məmmədov Rəhim Qaziyəvə müraciət eləyir. Mənim namizədliyimi dəstəklə deyir və çox kəskin cavab eşidir. Rəhim Qaziyev deyir ki, Etibar, sənin içində özündən 3 dəfə böyük etibar var. Mən səni dəstəkləmərəm. Ən yaxın silahdaşını, cəfə daşını dəstəkləməkdən imtina eləyir Rəhim Qaziyev. Və anlayırıq ki, Etibar Məmmədov da Rəhim Qaziyevin arzuladığı namizəd deyil. Bütün bunları görəndə istər istəməz düşünmək məcburiyyətində qalırsan. Rəhim Qaziyev Ayaz Mütəllibovun namizədliyini Dəstəkləmir. Onun prezident olmasını istəmir. Ondan sonra öz, deməli, təşkilatının rəhbəri, keçmiş cəfədaşı Əbülfəz Elçibəyəndə namizədliyinə dəstəkləmir. Heydər Əliyevin də seçkidə iştirakına kömək etmək və ədaləti bərpə eləmək üçün əlini ağdan qarıya vurmur Rəhimqasiyev. Onun da namizədliyini dəstəkləmir. Əltibar Məmmədovun da namizədliyini qəti şəkildə dəstəkləməkdən ümidini eləyir. Bəs kimdir Rəhmqazevin prezidentliyə namizədi? Ölkəni o ağır vəziyyətdə idarə eləyəcək. O ağır vəziyyətdən çıxardacaq xilaskar prezident kimdir Rəhmqazevin düşüncəsində? Bu suala biz 16 may mitinqində cavab alırıq. Rəhmqazev mikrofonu Əlbəzəz Çübəyin əlindən çəkib alır və bəyan eləyir ki, belə getsən Mən hərbi vəziyyət elan edib özümlə başçılıq eləyəcəm. Ondan sonra ölkədə hakimiyyəti ələ almaq arzusunu Mirşah nə deyir? Heç vaxt da hakimiyyəti keçirməyəm, mən elən. Bununla da kifayətlənmir. Ertəsi gün Milli Məclisin iclasında bir də məsələni qaldırır. Hakimiyyət Müdafiə Nazirliyinə verilməli idi deyir. Və özünü dövlətin, xalqın xilasçısı kimi gördüyünü deputatların nəzərinə çatdırır. Bəxtiyar Vəfsadə dəstəkləyir. Sərvanslanov dəstəkləyir. Vahid Əhmədov müzakirə oluna bilər deyir. Başqa dəstəkləyən yoxdur. Və Rəhim Qaziyevdə heç bir dəstəyin olmadığını görüb təkid eləmir. Nədən Rəhim Qaziyev bu fikrə düşmüşdü? Özü sıralar deyirdi ki, ya digər adında bir şəkli Onun yanına gəlir və bir kağız verir. Müdafiə Nazirliyinin hakimiyyəti ələ alması barədə bəyanatdır deyir. Öz xəttinizlə köçürün və oxuyun. Və Pənasöyün iddiasına görə, bu bəyanatı Rəhim Qaziyev 16 may mitinqində oxumalı imiş. Ancaq oxumağa cəsarət eləməyib. Sonradan həmin bəyanatı Müdafiə Nazirinin kabinetindəki komoda qoyur və bir neçə gündən sonra o bəyanatı götürmək istəyəndə görülür ki, bəyanat yoxdur. Öz yaxın silahdaşlarından şübhələnir və kəskin şəkildə deyir ki, "A kişi, bunların Allahı yoxdur."